Mən Rəsulzadə Sevinc. Artıq bir ildən artıqdır ki, Müslüm Maqamayev küçəsi 89 nömrəli evimizin çıxarışını almalıyam. Bir ildən artıqdır ki, çıxarışımızı yəni məlum olmayan səbəblərdən vermirlər. Cürbəcür bəhanələr gətirirlər, əmlak komitəsi cürbəcür bəhanələr gətirirlər. Deyirlər ki, əvvəllər o küçənin adı Dvartsovu olub. Yəni, bunun mətləbə nə dəxli var, mənim çıxarışma nə dəxli var, onu başa düşmürəm. Fakt odur ki, yəni 1969-cu ildə bizim valideynlərimiz o evi alanda, aldı-satqı yolu ilə, qanuni yolla alıblar. 1969-cu ildə yəni, bunun nə dəxli var ki, o Müslüm Maqamayev küçəsi olub, o adnan alıblar yəni. Yəni, bunun nə dəxli var, mənə onu başa düşmürəm. Gəh, bəhanə gətirirlər ki, Maqamayev 87 durub 89 olub. Yəni ki, bu da yalandır, elə bir şey yoxdur. Elə bir şey olsaydı, yəni bizim valideynlərimizin, orada yaşayan sakinlərin, yəni pasportlarında, kimlik vəsiqəsində, yəni yazılardı, şəxsiyyət vəsiqəsində yazılardı. Maqamayev durub 87 durub 89 yazıla bilərdi. Niyə yazılmayıb bu vaxta qədər? Çünki belə bir şey yoxdur. Belə bir şey heç vaxt olmayıb da. Bunu yəni ki, əmlak komitəsinin işçiləri də çox gözəl bilirlər, o məmurlar çox gözəl bilirlər. Yəni, mənim elə bir küllü miqdarda pulumuz da yoxdur ki, biz sadə insanlarıq, sadə Azərbaycan vətəndaşlarıyıq. Bizim o boyda rüşvətə, yəni ki, elə bir imkanımız yoxdur. Küllü miqdarda rüşvət verək, bunların cibini dolduraq. Yəni, elə bir vəzifəmiz də yoxdur bizim. Elə bir pullar da qazanmırıq, elə bir haram pullar da gəlib girmir bizim cibimizə. Yəni, hara şikayət edirsən, baxmırlar, ələ salırlar. 2015-ci ildə bu məsələ ilə əlaqədar prezident aparatına, vətəndaşları qəbul şöbəsinə müraciət etmişəm, yazılı ərizəmlə. Yəni, mənə orada qəbul edirlər, mənə deyirlər ki, sənin prezidentin bunu heç oxumayacaq, bu heç onun əlinə də gedib çatmayacaq. Bu nə deməkdir? Yəni ki, vətəndaşa kimin nə ixtiyar var? Mən bu ölkənin, bu Azərbaycanın vətəndaşıyam. Axı, bunların nə ixtiyar var ki, mənə belə bir söz desinlər? Əgər bunların kimdənsə xoşu gəlmirsə, çıxsınlar, üzlərinə desinlər. Yəni ki, öz aralarında həll eləsinlər. Bunun mənə nə dəxli var ki, kiminsə kimdənsə xoşu gəlmir? Mən vətəndaşam, Azərbaycan vətəndaşıyam, mən öz hüququmu tələb edirəm. Yəni, mən gedirəm, hal-hazırda prezidentimiz kimdirsə, ona müraciət edirəm. Mən yəni, ona müraciət etməliyəm. Yəni, nə deməkdir ki, sənin prezidentin bunu oxumayacaq, bu heç onun əlinə gedib çatmayacaq. Bununla mənə nə demək istəyirlər? Yəni, Azərbaycan vətəndaşına nə demək istəyirlər? Nəyi sübut etmək istəyirlər? Yəni ki, burada bunlardır böyük. Yəni, heç kim bizim nə şikayətimizə baxmır. Onu da başa düşürük ki, bunu bilərəkdən bizim şikayətlərimizi prezidentə çatdırmırlar. Mən özüm burada müraciət edirəm prezidentimizə. Cənab prezident, mən sizdən çox xahiş edirəm. Bu quldurların əlindən, bu rüşvətxorların əlindən, bu məmurların əlindən bizim çıxarışımızı çox xahiş edirəm. Alın, verin bizə. Mehriban xanım, mən sizə müraciət edirəm. Çox xahiş edirəm. Artıq bizim var-yoxumuz da söylür üzümüzə. Nəyə görə mənim var-yoxum söylməlidir? Hansısa qudurğan bir məmurun övladının dilindən mənim var-yoxum nəyə söylməlidir? Kimdir axı bunlar? Bunlara kim bu icazəni verir? Nəyə görə bunlar bu hərəkəti etməlidirlər? Nəyə görə mənim var-yoxum söylməlidir? Deməli, Daşınmaz Əmlakın Dövlət Reyestr Xidmətinin bir sayılı Bakı Ərazi İdarəsində mənim var-yoxum söylüb. Nəyə görə? Gedirik, deməli, həmin bu bir sayılı Bakı Ərazi İdarəsində. Gedirəm, deməli, sənəd yığmağa. Deyirəm ki, yəni ki, dokumenti göstərim, sənəd göstərim, deyirəm ki, yəni ki, hansı sənədlər yığılmalıdır, onu göstərsinlər, mənə desinlər. Sənədə baxırlar, heç kim heç nə başa düşmür. Yaxşı, mən nə qədər bilet çəkim, gedim, oturum 45 dəqiqə növbə gözləyim. Səhər tezdən deməli, çıxıram evdən, axşam saat 8-in yarısı gedib, 8-ə qalmış evə çatıram. Nəyə görə? Mən nəyə görə? O pəncərələrdən nə qədər mən oçret tutmalıyam, nə qədər oçret, nə qədər növbə gözləməliyəm, nəyə görə mən növbə gözləməliyəm? Birinə yarım saat, birinə 20 dəqiqə, birinə 45 dəqiqə gözləyirəm. Beləliklə, 3 ay tamam oldu. 3 aydan sonra 4-cü ayda mən var-yoxum söyüldü. Nə səbəbə mənim var-yoxum söyülməlidir? Niyə mənim var-yoxum söyülməlidir? Niyə mənim evimin dalına keçməlidir? Niyə
mənim evim ona buna qalmalıdır? Niyə biz əgər vətəndaşıqsa biz niyə bizim hüquqlarımızı tapdalayırlar? Sənin prezidentin bunu oxumayacaq, onun əlinə gedib çatmayacaq. Yəni bu söz nə deməkdir? Yəni sənin deyir bu şikayətin onun əlinə gedib çatmayacaq. Bunu yəni bu dövlətdə biri mənə izah etsin, görüm ki bu nə deməkdir? Yəni mən bu Azərbaycan vətəndaşıyam. Mənə desinlər görüm necə yəni mənim şikayətim prezidentin əlinə gedib çatmayacaq. Bunu mənim üzümə deyiblər. Bunu mən yuxuda görməmişəm, ya kənar bir adam mənə danışmır. Bunu mənim üzümə deyiblər. Nəyə görə çatmayacaq? Səbəb nədir? Nə demək istəyirlər? Ölkəni tərk edib gedək? Kimə qoyaq? Biz vətənimizi bunların tapdağı altına qoyub getməliyik. Niyə mən gedib xaricdə oturmalıyam? Niyə mən gedib xaricdə palatkalarda yaşamalıyam? Niyə? Səbəbi var, səbəbini göstərsinlər. Mən çox xahiş edirəm. Prezidentimiz bununla əlaqədar maraqlansın. Üzə çıxartsın bunları. Mən prezidentimizdən çox xahiş edirəm. Bizim Maqamayev 89 nömrəli evimizin çıxarışını Əmlak Komitəsindən çox xahiş edirəm. Alın, verin bizə. Çox xahiş edirəm. Yəni bunu sizdən başqa, cənab prezident, Mehriban xanım, bunu sizdən başqa heç kim eləyə bilməyəcək. Bunlarla yalnız siz bacara bilərsiniz. Biz bacara bilmirik. Biz vətəndaş olaraq, biz tapdalanırıq. Bizi tapdalayırlar, bizi süründürürlər, bizi təhqir edirlər. Mən sizdən çox xahiş edirəm. Siz bunlara bir tədbir görün. Çünki qudurğanlıq baş alıb gedir. Heç kimə baxmırlar, bunlar heç kimi saymırlar. Nə böyük sayırlar, nə kiçik sayırlar. Mən sizdən çox xahiş edirəm. Bir, gedin, baxın, görün, o bir nömrəliyə, həmin bu, dediyim, o bir sayılı Bakı Ərazi İdarəsində. Görün, 7 nömrəli otaqda nə qırğınlar baş verir, nə bağrışmalar, nə təhqirlər gedir, vətəndaşların başına nə oyunlar açırlar. Mən Şəmsi müəllimin də qəbulunda oldum. Həmin bu bir sayılı Bakı Ərazi İdarəsinin rəisi Şəmsi müəllim. Hazırda bilmirəm, deyəsən çıxartdılar, göndərdilər harasa, hər şeyi ört-basdır etmək üçün. Yoxa çıxdı, yəqin ki. Deməli, onun da qəbulunda oldum. O da məsələni uzada-uzada, vaxt udurdu. Ondan sonra Kərəm müəllimin qəbulunda oldum. Hələ ki, heç bir nəticə yoxdur. Nəyə görə nəticə yoxdur? Bəs bu işlərə kim baxmalıdır? Bu vətəndaşları niyə süründürürlər? Niyə biz sürünməliyik? Biz haqqımızı tələb edirik. Biz kiminsə cibinə girib rüşvət almırıq ki. Biz kiminsə haqqını, hüququnu tapdalayıb, kiminsə evinə gedib girmirik ki. Biz başqa işlərlə, qanunsuz işlərlə məşğul olmuruq ki. Biz öz haqqımızı tələb edirik. Biz başqa iş görmürük ki. Biz demirik ki, dövləti yiyib dağıldaq. Biz dövləti yiyib dağıtmırıq. Biz Azərbaycanı xaraba qoymuruq. Azərbaycanı xaraba qoyan siz məmurlarsınız. Sizə də inşallah bir tədbir görürlər. Bu çox belə getməyəcək. Amma ki, çox getdi.